Salam əziz izləyicilərim, Bakı Quba yolunda Xalqazıda geri dönüşdə maşın deməli avtoqəza hadisəsi baş verdi bu dəqiqələrdə. Xalqazıda mən sizə bunu göstərəcəm. Deməli Bakı Quba yolunun dövlət yol polisinin əməkdaşları Xalqazıda yardıma gəliblər. Gördüyünüz kimi Gəl. Allah'a kurban, heç ne olmadı yağın inşallah. Hara getdi sürücülər? Ay Allah kömək olsun ha. Gördüğünüz kimi Xalqazda Dövlət Yol Polis İdarəsinin əməkdaşları Xalqazırda Bakı Respublika Fras polisləridir Xalqazırda. Xalqazı gözlüyü 66 evakuasiya xidməti gəldi. Salam əleyküm. İlkin tədbirlər görülür. Salam əleyküm. Allah kömək olsun. Bakı Quba yolunda baş verib bu hadisə. Bir daha sürücülərdən xahiş edirik ki, sükan arxasında olacaq, imkan daxilində maşını idarə etməsinlər bu soyuqlu havada. Edirlərsə də bir daha çox diqqətli olsunlar, Allah amanında olsunlar. Allah bütün sürücülərimizi bu buzlu yollarda bu hadisələrdən qorusun. Tanrı Azərbaycanı qorusun. Sağ olun, salamat qalın. Sizin ata Abdullayev. Respublika Dövlət Yol Polisinin əməkdaşları buradadır. İlkin yardımlar göstərilir maşınlara. Sağ olsunlar. Allah Azərbaycanımızı qorusun.